Salam Emin. Salam. Real Madrid Chelsea. Buyur. Çox maraqlı cütlüydü. Artıq biz 3 ildir dalbadal Çempionlar Liqasında Real Madrid Chelsea cütlüyü gördük. Keçən ilə kimi Real Madrid Chelsea heç məğlub edə bilməmişdi. Amma keçən ildə belə deyək, Stamford Bridge-də Chelsea biraz səhvlər elədi, oradan qələbə ilə çıxdı Real Madrid, amma öz meydanında cavab görüşündə çox çətinlik çəkdi. Rodrigo və Modric sağ olsunlar, onlar növbəti mərhələyə çıxartdılar. Real Madrid La Liga'da çempionluq yarışını artıq bitirib, Barcelona çempion deyə bilərik sonuncu El Clasico-dan sonra. Əllərində qalan yeganə böyük kubok Çempionlar Liqasıdır və Çempionlar Liqası da Real Madrid'in səhnəsidir. Amma Chelsea'de belə bir şey var, belə bir mif deyək. Chelsea yenə məhcini dəyişdi və nə vaxt məhcini dəyişiblərsə, o sezonun axırına kimi qalan məhci Çempionlar Liqasını aparıb. Biz bunu Di Matteo'dan görmüşük və axırıncı dəfədə Tuchel gəldi sezonun ortasında və çempion elədi. Oradan bir gözlənti varmı? Bəlkə də, amma Chelsea'də hal-hazırda çox xaos olduğuna görə, nə məndə xaos, yəni çoxlu transferlər var və o transferləri idarə eləmək hər məhcinin belə deyək, baş üçün deyil, Tuchel də məncə idarə elə bilməzdi bu qədər çox transferi. Ona görə bir addım qabaqda Real Madrid deyə bilərəm, çünki daha motivasiyalı çıxıblar bu. Həm də oyun onu göstərir ki, Chelsea bu transferlərdən sonra tam oyunu oturda bilmədi və oyununda inkişaf elətdirə bilmədi. Kesinlikle ona toxundun. Yenə yeni sənələ var. Qalibiyyələr çözdür. Real İlk oyun Santiago Bernabeu'dadır. İlk oyunda... Bu da fərqlidir, hə? Bu da fərqlidir. Və belə deyək, səfər qələbəsi Chelsea'nin burada qazana biləcəyini çox da düşünmürəm. Premier Liqadakı performansı bunu bizə deməyə imkan vermir. Yəni, səfərdə çətinlik çəkirlər. Həm də Çempionlar Liqasında Dortmund'u keçirdilər. Düzdür, Dortmund'u da favorit görürdüm. Dortmund növbəti mərhələyə keçirdim. Amma orada yaxşı oynamışdılar, hə? Yaxşı oynamışlar, amma Stamford Bridge-də məhcinin seçimi və taktiki gedişləri Terzic'dən söhbət gedir burdan. Onun taktiki gedişləri məğlubiyyətə gətirib çıxardı da. Pulisicin bir açıqlaması olmuşdu bu Puşkin'dən qabaq. Chelsea ikinci bir komanda düşmək istəmək ilə gedir. Çünki biz ortadayıq, nə o yox, nə bu. Üzərimizdə təzib yoxdur, aslan fikrinə. Sən izləmin Chelsea bir dəqiq təhlükəlidir. Razıyam. Başməksiz olsa belə. Razıyam. Çünki Chelsea nə oynayacağını, nə eləyəcəyini bilmək, təxmin eləmək, yəni biz Premier Liqa izləyicisi kimi mənim üçün çox çətindir. Yəni deyərsən ki, məsəl üçün səfərdə çətin bir səfərə gedər, oradan xalla qayıdır, amma evdə Southampton komandaya hücum eləyə bilməz və 1-0 məğlub olar. Ona görə Pulisicinə razıyam, amma belə deyək, bu Premier Liqa rəqib də Bournemouth deyil, rəqib səhnə Çempionlar Liqası səhnədir, rəqibdəki bu liqanın ən böyük. Amma Real Madrid ötən il keçməyə ən yaxın olan komanda ilə Chelsea-dir. Ən yaxın Chelsea-dir, Manchester City-ni çıxsa. Yəni, belə baxanda onunla razıyam, amma Chelsea bir anda göstərmiş ki, Madrid-dən keçəcək. İlk oyunda təsəvvüftən uzun üçün mənim fikrimcə, amma bu dəfə... Orada da çox böyük taktiki gediş var idi, da? Tuchel, bir şey elə, Məşçi məsələsin. Bəli, bəli, Məşçi. Məşçi yeni bir baş məşçi gəlsək. Səncə hansı baş məşçi gəlsək Chelsea daha ideal vəziyyətə düşər Real qarşısında? Hal-hazırda baş məşçi gələcəyini fikirləşmirəm, çünki... Real maçlara əvəz edici baş məşçi çıxacaq. Bəli, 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 elə çıxacaqlar. Çünki açıqlama verildi ki, yəni sezonun sonuna qədər caretaker olaraq Bruno Salto baş məşçiliyi edəcək. Onu da kariyerasında heç vaxt baş məhcili təcrübəsi yoxdur. Di Matteo kimi. Di Matteo kimi. O cəhətdən bir mif yenidən reallaşarmı? Bu da çox çətin olacaq, amma futboldur. Amma hamı bilir də Chelsea-nin belə. Daha ciddi alınacaq məncə. Bəli, bəli. Yəni, fikirləşmirəm ki... Qəza olarmı ki? Fikirləşmirəm ki, Real Madrid fikirləşər ki, ya da Ancelotti fikirləşər ki, Chelsea-nin baş məhcisi yoxdur, orada xaos var, bizim üçün çox asan olacaq. Yox. Yəni, onlar necə ciddi oynayırlarsa digər rəqiblərlə, böyük rəqiblərlə bu oyunda elə keçirir, çünki 4-1-dir, yəni burada zəif komanda yox. Son olaraq hesab təxminim? Hesab təxminim məncə 3-1 Real Madrid qalibi qazanacaq. Benzema 1300 işbirliyi çünki çox qarşısı almaz deyərdim də. Yəni, rəqib kim olursa olsun, istər Bavariya olsun, istər Manchester City olsun. Bu iki oyuncunun, biz keçən ədə göstərdilər bunu. Bu iki oyuncunun arasındakı əlaqə çox güclüdür və bu demək olar ki, qarşısı almaz. Açar oyuncuların kim ola bilər? Benzema, Vinicius başa düşür. Chelsea-də kim oyunu tayini həll edə bilər? Chelsea-də Kante. Kante, bəli. Yəni, son oyunda da biz gördük bunu Chelsea-Aston Villa oyundan sonra ki, oyun girişindən sonra artıq Chelsea qabağa gedməyə başladı, daha rahat oynamağa başladı. Çünki Kante, siz Kante ilə oynayanda bilirsiniz ki,
siz arxada sığortalayacaqsınız. Yəni rahat hücum edə bilirsiniz. O reboundları Kante kimi toplayan oyunçu yoxdur. Həm də Real Madridin orta sahəsinə baxanda həm gənc oyunçulardır, təcrübələri belə deyək, çox yoxdur. Bir də çox təcrübəli qoca oyunçular var. Yəni Kante bunların tam ortasındadır. Həm nə çox qoca deyil Modric kimi, məsəl üçün, nə də çox təcrübəsiz deyil Tchouameni, Kamavinga kimi. Tam ortasıdır. Ona görə gənclərlə atletik olaraq fiziki cəhətdən bacara bilər. Digərlərində nə təcrübə cəhətdən bacara bilər deyə. Ona görə Chelsea-də açar oyunçu məncə Kante olacaq. Aldo, mən çox sağ ol. Sağ olun.